Asan təmizlənən və soğurma gücü azalmayan Samsung'un Anti-Tangle toz soranı təqdim edirik. Anti-Tangle toz soranı içərisində olan kiçik bər sayəsində bütün tullantıları və saçları kənarlara yığır və təmizlik zamanı dolaşma olmadığı üçün sizə əziyyət vermir. Sadəcə qapağı açıb tullantıları boşaldırsınız. Bu tək asan təmizlənmə üçün düşünülməyib, həmçinin soğurma gücünü 2 dəfəyə qədər qoruyub saxlayır. Toz soranın idarə etmə düymələri tutacaq hissəsindədir. Tez və asanlıqla təmizlədiyiniz nahiyəyə uyğun söndürə və ya gücü dəyişə bilərsiniz. Rahat istifadəsi olan bu toz soranı əldə etmək üçün kontakt on mağazalarına yaxınlaşa bilərsiniz.